Axşamınız xeyir olsun. STV xəbərin əsas buraxılışını təqdim edirik. Beləliklə diqqətiniz bizdə olsa, bugün səhiyyə aləmində baş verən xəbərlərdən xəbərdar olacaqsınız. Ulu Öndər Heydər Əliyev ilinə həsr olunmuş icbari tibbi sığorta çərçivəsində xəstəxana idarə etməsi çərçivəsində Azərbaycanlı və Türkiyə nümayəndələrinin iştirakı ilə tədbir keçirilib. Tədbirin məqsədi qardaş ölkələrin tibbi biliklərini bölüşmək və xüsusilə qurumların biri-biri ilə daha da yaxınlaşmasında akademik sahədə mübadilənin faydalı olmasıdır. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi ilə Ankara Universiteti arasında imzalanmış təhsil xidmətlərinin göstərilməsi və elmi əməkdaşlığa dair protokol çərçivəsində cari ilin 14-17 noyabr tarixində xəstəxanaların idarə edilməsi mövzusunda təlim təşkil olunub. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100-cü il dönümünə həsr olmuş təlimin keçirilməsində məqsəd xəstəxanaların inzibati heyətinin bilik və bacarıqlarını inkişaf etdirməklə icbari tibbi sığortanın tətbiq edildiyi tibb müəssisələrini idarə etmə mexanizminin beynəlxalq təcrübəsi və uyğunlaşdırmaqdır. Qeyd edək ki, Ankara Universiteti Türkiyə Əməkdaşlıq və Koordinasiya Agentliyinin təşkilatçılığı ilə baş tutan təlimin açılış mərasimində icbari tibbi sığorta üzrə Dövlət Agentliyi Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi və Türkiyə Respublikasının Azərbaycan Respublikasındakı Fövqəladə və Səlahiyyətli Səfiri Cahid Baxçı, TİKA-nın koordinatoru Fatih Yılmaz, Ankara Universitetinin rektoru Necət Ünvar və Universitetin Sağlamlıq Elmləri Fakültəsinin dekanı Əminə Özməti, həmçinin dövlət tibb müəssisələrinin rəhbər heyəti iştirak edib. Bu salonda başka programlar da uyguladık. Halk sağlığıdır. Diğer alanlarda da sosyopsikolojik destek yönünde sertifika eğitimini de gene birlikte bu salonda gerçekleştirdik. Bu projenin hayata geçirilmesinde tabii ki Türkiye'nin köklü insani yardım kuruluşu TİKA'nın büyük katkısı var. Bu yönüyle TİKA'mıza teşekkür ediyoruz. Ve bundan sonra da özellikle kurumlarımızın birbirleriyle daha da yakınlaşması anlamında insandan insana köprü kurmada bu akademik bilgi bölüşümünün, paylaşımının değerli olduğunu düşünüyoruz. Bildirim ki, icbari tibbi sığortanın tədbiqiyle xəstəxanalarımızda yeni maliyyələşmə mexanizminin əsası qoyulub. Tibb işçilərinin əmək haqqlarında ciddi dəyişikliklər həyata keçirilib. Beynəlxalq təcrübədə olduğu kimi adam başına ödənişlər tətbiq olunur. Qeyd etməliyəm ki, Türkiyədə keçirilən icbari tibbi sığortanın tətbiqində xəstəxanaların idarə edilməsi üzrə təlimlər, təlimə iştirakçıların bilik və bacarıqlarının təkmilləşdirilməsi sayəsində mühüm yer tutur. İndiyədək həm icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin, həm də tədbir aparatının, eləcə də tabeli tibb müəssisələrindən 72 nəfərə yaxın iştirakçı bu təlimlərdən faydalanıb. Fürsətdən istifadə edib icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə, Ankara Universitetinə, TİKA rəhbərliyinə, eləcə də digər tərəfdaşlara təlimlərin yüksək səviyyədə təşkilindən dolayı minnətdarlığımı bildirirəm. Məqsədimiz xəstəxanaların inzibati heyətinin bilik və bacarıqlarını inkişaf etdirməklə dövlət tibb müəssisələrinin idarə etmə mexanizmini Türkiyə təcrübəsinə uyğunlaşdırmaqdır. Daha çox xəstəxana rəhbərini təlimlərə cəlb etmək məqsədilə Bakıda təşkil edilən 4 günlük təlimdə dövlət tibb müəssisələrindən 60 nəfər iştirak edəcək. Təlimdə xəstəxanaların idarə edilməsi və təşkili, korporativ kommunikasiya və ictimaiyyətlə əlaqələr, maliyyə menecmenti, keyfiyyətin təchizat zəncirinin idarə edilməsi kimi maraqlı mövzular tədris ediləcək. Nəzərimizə çatdıraq ki, Ankara Universitetinin Sağlamlıq Elmləri Fakültəsinin Səhiyyənin İdarə Edilməsi Bölməsinin professorları və Ankara Bilkənd Şəhər Xəstəxanasının mütəxəssisləri tərəfindən keçirilən təlimdə xəstəxanaların idarə edilməsi və təşkili, kooperativ kommunikasiya və ictimaiyyətlə əlaqələr, maliyyə menecmenti, keyfiyyətin təchizat zəncirinin idarə edilməsi kimi mövzular tədris olunur. Qeyd edək ki, səhiyyə infrastrukturunun gücləndirilməsinə, tibb işçilərinin bilik və bacarıqlarının artırılmasına yönəlmiş layihələr hər zaman TİKA-nın diqqət mərkəzindədir. Digər sahələrdə olduğu kimi səhiyyə sahəsində də Azərbaycan və Türkiyə əlaqələri bundan sonra da inkişaf edərək möhkəmlənməsinə şərait yaranacaq. Xəstəxanaların idarə edilməsinə həsr olunan 4 günlük təlim bu işə öz töhfəsini verəcək. Fərid Yusif, Zaur Əliyev, STV Xəbər.
Və avokadodan danışacağıq. Avokado, sən demə, təbiətin möcüzəvi nemətlərindən biridir. Sanki ana təbiət bu meyvəni sırf qadınlar üçün yetişdirir. O, qadın orqanizmi üçün idealdır və bir çox pəhrizlər zamanı tətbiq edilir. Avokadonun forması qadın bətninə bənzir. Bundan əlavə araşdırmalar göstərib ki, avokado uşaqlıq boynu xərçənginin qarşısını alır və hormonların sintezini normallaşdırır. Başqa bir inanılmaz fakt da var. Gəlin bu barədə danışaq. Uşağın ana bətnində yetişməsi üçün 9 ay vaxt tələb olunduğu kimi avokadonun da çiçəklənmə dövrünün yetişməsinə qədər düz 9 ay vaxt lazımdır. Qanı zərərli xolesterindən təmizləyir. Tərkibində bol miqdarda oleyin turşusu olduğuna görə damarlarda xolesterin yığılmasının qarşısını alır. Avokadonun tərkibində küllü miqdarda Y vitamini var. O, orqanizmi hüceyrə səviyyəsində gedən mənfi dəyişikliklərdən qoruyur, yaddaşı yaxşılaşdırır. Tərkibində olan doymamış yağ turşularının sayəsində ürək-damar xəstəlikləri riskini azaldır. Ürəyin işini həm də normallaşdırır. Avokado meyvəsinin tərkibində olan kalium elementi sayəsində orqanizmin su-duz balansı normada qalır, arterial təzyiqi salır. Təbii yollarla qan təzyiqini normallaşdırmağa görə hipertoniklər üçün çox faydalı hesab olunur. Əgər bu meyvəni mütəmadi olaraq istifadə eləsəz, o zaman qan təzyiqiniz bir müddətdən sonra tamamilə normallaşacaq. Orqanizmin qan dövranını və qan axınını normaya salır. Tərkibinin vitamin və minerallarla bol olması səbəbindən qan azlığı zamanı istifadə edilə bilər. Həm də iş qabiliyyətini artırır. Avokadonun tərkibində sinir sistemini bərpa edən əsəbiliyi, yorğunluğu və yuxulluğu aradan qaldıran maddələr mövcuddur. Avokado təbii antioksidant hesab olunur. O, sərbəst radikallarla mübarizə aparır, immuniteti yüksəldir. Tərkibində olan C vitamini sayəsində qrip və digər virus infeksiyalarını məhv edir. Avokado xərçəng hüceyrələrinin əmələ gəlməsinin və çoxalmasının qarşısını alır. Dişləri və sümükləri möhkəmləndirir, tərkibində olan kalium və fosfor sayəsində orqanizmin inkişafını böyük rol oynayır. Zülal mənbəyidir, ətin bitki analığıdır. Desək, yəqin ki, yanılmarıq. Ət yeməyən insanlar üçün ideal variantdır. İstifadə edirlər. Maskalarda da çox ideal bir vasitədə avokado odur ki, bol-bol istifadə edə bilərsiniz həm daxilə, həm də xaricə. Davam eləyək pay sindromu ilə. Qaranlığı sevənlər başqalarından daha çox yorğun və əsəbi olurlar. Çünki günəş işığının azlığı insanın psixoloji və fiziki vəziyyətinə mənfi təsir göstərə bilər. Bu sözləri nevroloq Roman deyib, qazeta Ruya müsahibəsində bildirib. Yorğunluğun ötəsindən gəlməyə kömək eləyəcək üsullardan danışan ekspert bildirib ki, xroniki yorğunluq fonunda fiziki fəaliyyətə xüsusi diqqət yetirmək lazımdır. Bu, bədənin tonusunun yaxşılaşdıracaq, nəticədə ümumi vəziyyət və əhval yaxşılaşacaq. Bir nevroloq olaraq üzgüçülük və dayaq hərəkət sistemi üçün fizioterapiya diqqət yetirməyi tövsiyə edirəm. Həftədə 2 dəfə hovuza baş çəkmək və gündə 15-30 dəqiqə fitneslə məşğul olmaq payız aylarımda yaxşı əhval ruhiyyədə və enerji dolu olmağa imkan verəcək deyən nevroloq qeyd edib. Həkim yuxunun əhəmiyyətindən də söz açıb. Sağlam yuxu gərgin iş günündən sonra orqanizmin bərpasında böyük rol oynayır. Bununla belə yadda saxlamaq lazımdır ki, yalnız bir cədvələ əməl etsəz, müsbət təsir görəcəksiniz. Eyni vaxtda yatmaq və oyanmaq lazımdır. Bundan əlavə yuxunu normallaşdırmaq üçün yatmazdan bir saat əvvəl televizora və telefona baxmamağı, yatmazdan 2 saat əvvəl qazlı içkilər içməməyi və yatmazdan 40 dəqiqə əvvəl təmiz havada qısa bir gəzintiyə çıxmağı, ən azından otağı havalandırmağı məsləhət görürəm. Balanslaşdırılmış rasion isə gün ərzində enerjili sizi saxlamağa kömək eləyəcək. Təbii ki, doktorun dediklərinin heç birinə biz əməl eləyə bilmirik. Niyə? Səbəbləri hər birimiz özümüz bilirik. Arxa bel, sakrum və koksikdən ibarət olan onurğa sütununun bir hissəsidir. Bel
və bel ağrılarından danışacağıq. Belinizin onurğa adlanan 5 sümükdən ibarət olan bir hissəsidir. Bel sümükləri bel və onurğa sütunumuzun hərəkətliyinin sabitliyini təmin etməyə kömək edir. Amma bir çox hallarda bel ağrılarından şikayət edirik. Səbəbləri nələrdir? Gəlin izləyək. Bel düzləşməsi insanda fizioloji bel lordozunun itməsi nəticəsində yaranan sindromdur. Bu sindrom xəstəlik deyil, bel bölgəsində olan əzələ spazmından qaynaqlanan bir nəticədir. Belin düzləşməsi onurğada əyriliyin itirilməsi, beldə hərəkət mexanizminin pozulması ilə bağlı bir xəstəlikdir və ən çox görülən simptomu ağrıdır. Bəzən ağrılar kəskin şiddətli ola bilir. Hətta ağrılar insanın yeriməsinə də mani ola bilər. Bel düzləşməsi olan insanlarda məşq proqramı üçün arxa ayaq əzələlərində gərmə, məşqləri və bel əzələlərini gücləndirmək çox vacibdir. Ekspertlər artıq çəkili insanlarda skalyoz və ya digər onurğa xəstəliklərinin bel düzləşməsinə gətirib çıxardığını bildirirlər. Həmçinin osteoporozu inkişaf edən insanlar xüsusi risk altındadır. Çanaq ağrılarının səbəbləri çanağın daxil kiçik çanaqda yerləşmiş orqan qaynaqlı ola bilər. Bura həm onkolojik, həm də qeyri-onkolojik mənşəli ağrılar daxil edilə bilər. Qeyri-onkolojik ağrılar və ya onkolojik ağrılar çanaq daxilindəki olan CD2 səsi, prostat vəzi, uşaqlıq, düz bağırsaq, sigmoid bağırsaqdan qaynaqlı ağrılar yarana bilər. Bu ağrılar adətən 6 ayın üzərində mövcuddursa, kronik ağrı qisminə aid edilir və alqoloqun müdaxiləsinin ehtiyacı var və altda yatan xəstəlik müalicə olundu və ya əməliyyat tədbiq edildi isə və ağrılar keçmədiysə xəstə alqoloqa müraciət edə bilər. Qaynağından asılı olaraq hər yaş qrupunda rast gəlinə bilər. Gənc qızlar arasında xüsusilə primer dismenoreya dediyimiz sindromlarda aybaşı öncəsi və ya aybaşı sırasında ağrıların şiddətlənməsini görə bilərik. Bel yastılayan ağrı adətən belin ortasında yaşanır. Bəzən sağa sola və omba üzərində yayılara xəstəyə təsir edə bilər. Qabaqcıl hallarda xəstə boynunda ombaya qədər davamlı ağrı hiss edə bilər. Belin düzləşməsi pozulduğu geri və gərgin boyun sindromu ilə birlikdə çox yayğındır. Bu ağrı belin ortasında olmaqla omba və ya arxaya asanlıqla yayıla bilər. Fiziki, psixoloji, əqli və zehin tərəfdən yora bilər və bu yorğunluq həyat keyfiyyətini aşağı sala bilər xəstənin. Və çanaq ağrıları müddəti uzandıqca bu hallar daha kəskin halda özünü biruzə verir. O yüzden kiçik çanaq orqanlarının ağrısı erkən və adekvat müalicəsi həyat keyfiyyətini yüksəltməsinə doğru xəstəni götürür. Çanaq orqanlarının müalicəsi multidisiplinar yanaşılmalıdır. Cərrahi müdaxilə gərəkirsə cərrahi müdaxilə, əgər konservativ müalicəyə cərrahi müdaxilə ehtiyacı yoxsa konservativ müalicə ilə müalicə başlanmalıdır. Konservativ müalicəyə cavab verməyən ağrılarda alqologiyada müxtəlif proseduralar tətbiq edilə bilər. Bu da çanaq, kiçik çanaq daxilindəki olan sinirlərə yönləndirilmiş proseduralar daxildir. Düz belin müalicəsində bir neçə vacib məsələ var. Müalicədə birinci şərt uyğun olmayan faktorların müəyyən edilərək aradan qaldırılması, ikinci ağrı kəsicilərin seçilməsi, elektroterapiya vasitəsilə manual terapiya tətbiqləri, isti soyuq ovucular, gərmə hərəkətləri, gücləndirici idman proqramları tətbiq olunmalıdır. Qeyd edək ki, hər xəstənin bel düzəltmə səviyyəsi fərqlidir və bütün məşqlər bunu nəzərə alaraq təyin edilir. Şahnun Qasımova, STV Xəbər. Bax belə, bugünlük isə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Sabah yenə yeni saatda, eyni məkanda. Hər vaxtınız xeyir demək ümidilə sizdən ayrılıram. Görüşənə dək.